Prezident İlham Əliyev Şağan Rehabilitasiya Pansiyonatının açılışında iştirak etdi. Bu pansiyonat ümumilli lider Heydər Əliyevin tapşırığı ilə 2003-cü ildə istifadəyə verilib. Ötən il isə burada əsaslı təmir işləri görülüb. 250 çarpaylıq pansiyonat ildə 5000 nəfərədə xəstə qəbulunu həyata keçirə bilər. Bu tip müəssisəsində ürək, qan damar, oynaq hərəkət, əsəb sistemi, endokrin xəstəliklərdən əziyyət çəkənlərə xidmət göstəriləcək. Əsas xidmətlər isə funksional diaqnostika, fizioterapevtik müalicə, tibbi vannalar, müalicəvi bədən tərbiyəsi, sosial-psixoloji reabilitasiyadır. Dövlətimizin başçısı Ramana qəsəbəsində şəhid ailələri və müharibə əhlilərinə mənzillərin təqdim edilməsi mərasimində də iştirak etdi. Bu kompleksdə 30 ədəd 9 mərtəbəli bina tikilib. 1512 mənzilin olduğu kompleks bütün zəruri sosial infrastrukturla təchiz edilib. Ərazidə məktəb, uşaq bağçası, klub icma mərkəzi inşa olunub. Dövlət başçısının bu ilin yanvarında imzaladığı sərəncamla təsdiq olunmuş proqramlara əsasən 2020-2025-ci illərdə ev şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan 11 mindən artıq şəhid ailəsi və müharibə əhli mənzil fərdi evlə təmin ediləcək. Kompleksdə yaradılan şəraitlə tanış olandan sonra Prezident İlham Əliyev şəhid ailələrinin üzvləri və müharibə əhliləri ilə görüşdü.